Salam, hər vaxtınız xeyir, hər birinizi xoş gördük. Bugünkü mövzumuz web alətlərdən Learnix Apps-dir. Learnix Apps oyun əsaslı öyrənmədə istifadə olunan web alətlərindəndir. Müəllim və şagirdlərin sevərək istifadə etdiyi bir proqram deyə bilərik. Dərslərinizi əyləncəli etmək istəyirsinizsə, mütləq bu proqramda özünüz üçün dərsinizə uyğun olaraq vəsaitlər hazırlaya bilərsiniz. Proqrama daxil olmaq üçün öncə Google-da Learnix Apps deyə axtarış verirsiniz. Tutalım ki, Google-a daxil olduq. Learnix Apps yazdığınız zaman gəlir və siz həmin linkə klikləyirsiniz. Klikləyiniz zaman görürsünüz ki, dil sizdə tamam rus dilindədir. Tutalım ki, mən ilk növbədə heç daxil olmamışdan öncə birinci dilini türkçəyə çevirəm. Və sizin üçün ola bilər ingilis dili, ola bilsin rus dili, ola bilsin türk dilində hansı dil uyğundursa istifadə edirsiniz. Və yaxud da ki, yuxarıdan Google Translate var. Google Translate ilə siz tərcümə edə bilərsiniz. Məsələn, mən burada Azərbaycan dilinə çevirmək istəyirəmsə, çevirirəm. Gəlin, baxaq. Bəzən səhifə tərcüməsi edərkən sözlərdə müəyyən dəyişikliklər olur. Tam düzgün tərcümə eləmir. Yəni, səhifəni tərcümə etdiyi üçün tam düzgün tərcümə etmir. Birinci, hər bir web alətdə olduğu üçün burada da qeydiyyat tələb edir. Siz qeydiyyatsız da Learnix Apps-ə axtarış verib uyğulamalara baxa bilərsiniz. Lakin, bir yerə qədər gəldi oyunu yaratdığınız zaman sizə mütləq ki, giriş tələb eləyir. Gəlin, baxaq. Burada mən hazır gördüyünüz üzrə mənim əvvəlcədən bir hesabım var və o hesabdan daxil ola bilirəm. Lakin, siz burada yeni hesab oluşdur sözünə kliklədiyiniz zaman siz öz kullanıcı adınızı, istifadəçi adınızı qeyd edirsiniz. Daha sonra ikinci etapda e-postanızı, e-postanız nədirsə onu qeyd edirsiniz, şifrəni təkrarlayırsınız ikinci dəfə və burada mütləq bu qalıçqanı qoyun, qəbul etməsəniz bunu, yəni sizin qeydiyyatınız salamlana bilmir. Digər şeylər oxuduqdan sonra razılaşsanız qeydlərinizi qoyursunuz, daha sonra burada sizə verilən kodu yazıb hesabınızı yaratmış olursunuz. Mən girişdən sadəcə olaraq özümün varıdı deyə birbaşa girəcəm. Deməli, gəlin Learnix Apps-in interfeysi ilə tanış olaq. İnterfeysində, baxın, istədiyiniz proqram adını buradan axtara bilərsiniz. Proqramları nəzərdən keçirdə bilərsiniz. Yəni, hansı proqramlar var, adlarını, baxın, müəyyən başlıqlar var. Və burada axtardığınız zaman şəkillərlə, audio ilə, yoxsa video ilə mən hamısını seçmişəm. Bir də mərhələlər var ki, ibtidai səviyyədən, yəni məktəbə qədərdən, bax, mən burada məktəbə qədərdən, ən aşağı səviyyədən peşə təhsili, əlavə təhsilə qədər qaldırılıbdır. Yəni, təhsilin ilk səviyyəsindən son səviyyəsi. Bizə nə qədər verirsə səviyyə, hamısını seçmişəm. Daha sonra burada tətbiq yaratmaq var. Bax, oyun növlərini bizim üçün burada göstərir. Hal-hazırda görürsünüz oyun növlərini. Hansı oyunun uyğun cütlər var, qrup tapşırığı var, nömrə xətti var, sadə sifariş, sərbəst mətin daxil etmə. Şəkillərlə cütlüyün uyğunu bax, bu xəritədir. Çox seçimli viktorina, mətni bağlayın. Çox bizə həddən artıq seçim verir. Yəni, hər bir müəllimin belə deyək də, maraqlandıra biləcəyiz. Video ilə səsini olan, sonra milyonçu oyunu var, çox maraqlıdır. Qrup tapmacası, crossword var, sözlərin şəbəkəsi var, bu da çox maraqlıdır. Harda nə var, xəritəyə aid olandır. Söz, bax, burada anaqramda sözü. Sonra at yarışıdır, suallardır, siz yarışırsınız kimləsə. Qrup halında da ola bilər, kompüterin özündən də yarışa bilərsiniz. Cütləşmə oyunu, təxmin et, uyğunluq, sonra cədvəli doldurun, mətin daxilində və s. Yəni, burada çoxdur, sizə hansı uyğun olsa daxil olursunuz. Burada kolleksiya yaradındır. İstəsəz, özünüz üçün müəyyən bir başlıq adı altında, sualım ki, Azərbaycan dili riyaziyyat fənni adı altında bir kolleksiya yaradırsınız və yaratdığınız oyunları bura daxil edirsiniz. Gəlin mənim əşyalarıma. Burada hal-hazırda mənim yaratdığım oyunlar və yaxud da ki, özüm burada yaddaşa verdiyim uyğulamalar var ki, həmin uyğulamaları burada görə bilərsiniz. Yəni, yaddaşa verdiyiniz zaman düşür. Və yaxud da burada özünüz üçün müəyyən başlıqda qovluqlar yarada bilərsiniz və onun içərisində daxil edə bilərsiniz. Bu mənim profilimdir. Profildə girişçinin adı, Gmail ünvanı istəsəz burada. Profilinizi redakt edə bilərsiniz, parolunuzu dəyişə bilərsiniz, elektron poçt ünvanınızı və yaxud da çıxmaq istəyirsiniz, çıxa bilərsiniz. Yaxşı,
Məsələsi üçün mən burada ilk növbədə bir fən axtarmaq istəyirəm. Tutalım ki, hazır bir şeydən istifadə etmək istəyirəm. Azərbaycan dili yazıb axtarış verim. Görüm Azərbaycan dili fənin olduğu nə suallar var burada. Yəni, bizim Azərbaycanlıların yaratdığı suallardan. Deməli, Azərbaycan dili sinonim məsələsi üçün birinci sinifə aiddir. Gəlin, baxaq. Bizim üçün əvvəlcə bir-bir sinonim olan sözləri cütləşdirin. Bitirdikdən sonra düymə ilə cavablarınızı yoxlamaq onun üçün tamam eləyirik. Məsələsin, burada oxuduqca bunları biz birləşdirməliyik. Məsələsi üçün iri, iriyə nə olar? Böyük olar. Aha, bunu məsələn yan-yana belə birləşdirdik. Cavabları bir-birinə birləşdirdikdən sonra tutalım ki, alçaq, uca, hündür. Aha, bu ikisi. Məsələn, mən artıq iki dənəsini cavabladım. Tutalım ki, düşürəm aşağı. Belə işarə verirəm və mənə düzgün olduğunu göstərir. Yaşıl olur. Səhv eləmiş olsaydım, yəqin ki, tutalım ki, səhv olduğunu, bilməm, deyə bəxtə birini elədim. Yəqin ki, səhv olanda da artıq qırmızı olduğunu göstərir. Əgər siz buna oxşar proqram yaratmaq istəsəz, üzərinə klikləyirsiniz bir dəfə. Burada görürsünüz, hal-hazırda hazırın üzərində dəyişiklik edə bilərsiniz hansısa bir suallarda. Yox, əgər siz tutan bu tətbiqi istəyirsiniz ki, bunu yaddaşda saxlayasınız. Bu, mənim bax, bu hissəyə hal-hazırda gördüyünüz üzrə düşdü. Və yaxud da ki, oyunun sadəcə linkini kopyalamaqla WhatsApp-da göndərə bilərsiniz şagirdlərinizə. Yaradan şəxsin adı var burada. Və yaxud da QR kodunu oxuda bilərsiniz, paylaşa bilərsiniz. Hər hansı bir vasitə ilə bunu uşaqlarınıza, şagirdlərinizə çatdıra bilərsiniz. Yaxşı, bu gördüyünüz hazır biri idi. Gördüyünüz üzrə. Bir tətbiqi də biz yaradaq. Uyğun cütlər məsələsi üçün tutalım ki. At yarışı var. Burada məsələn maraqlı olanlardan biri at yarışıdır. Biri milyoner oyunudur. İndi mən bu ikisindən birini etmək istəyirəm. Məsələn, milyoner oyunu eləmək istəyirəm. Bizə burada hazır bir nümunə veribdir. Mən amma hazır nümunəni istəmirəm. Mən istəyirəm bir dənə özüm yeni tətbiq yaradım. Vurduğum zaman bir başlıq verməyimi istəyir. Tutalım ki, vurma cədvəli olsun. İstəsiniz burada başlıq verə bilərsiniz, izahat hissəsi nə etməli olduqlarını. Yəni, suallar, məsələn, asandan çətinə doğru düzülübdür. Hər sual müəyyən balla dəyərləndirilir, bir başlıq yaza bilərsiniz, əgər istəsəniz. Mən burada video uzanmasın deyə bu hissəsini, açıqlama hissəsini yazmaq istəmirəm, amma siz istəsəniz yaza bilərsiniz. Tutam ki, mən bir dənə misal vermək istəyirəm. 5 vurulsun 4 bərabərdir. Belə bir sual verdim. Çox asan bir sual verdim ki, vaxtımız çox da uzanmasın. Və keçirəm növbəti suala. Biraz daha asan nisbətən. Məsələn, 5 vurulsun 7 bərabərdir. Doğru cavabı qeyd edirəm. Qeyd elədim. İstəsəz artıq siz yenə növbəti sual əlavə edə bilərsiniz. Mən artıq belə deyək də düşünürəm ki, iki dənə sual yazdım. Tutalım ki, daha çox istəmirəm də sual yazmaq. Amma siz təbii ki, yenə bu sizdən asılı olan bir şeydir. Təhəlli tapdıqdan sonra uşağa yaza bilərsiniz. Afərin, əla. Necə istəyirsiniz? Qeyd eləyirsiniz. Qeyd elədiniz. Bəzi məsələn, cavabı tapmaq üçün əlavə göstərişlər falan da verə bilərsiniz. Əgər istəmirsinizsə, boş buraxırsınız. Redaktan tamamlayın və önünüzə mən göstərim. Artıq mən etdikdən sonra baxmaq istəyir. Təsadüfən tez vurdum cavabı. 4 dəfə 5-im 25. Deyir ki, səhv elədiniz, yenidən oynayın. Bir də vururuq. 4 dəfə 5-im 20 vurduq. Bizim üçün bir şans verir. Aha. Növbəti suala keçirik. 1000 puanlıq. 5 vur 7, 35 vururuq. Baxın, 500 bal dəyərində bir neçə suallar da əlavə edə bilərdiniz siz. Sonda artıq afərin yazdı, çünki mən yazmışdım. Və əgər siz bu oyunu
düşünürsünüz ki, hansısa bir səhvlər var və yaxud da ki, yeni suallar əlavə etmək istəyirsiniz, redaktə edin sözünə vurursunuz. Yox istəmirsinizsə, tətbiqi yadda saxlayırsınız. Tətbiqi yadda saxladıqdan sonra xəttkeşi, kompüterin xəttkeşini götürüb aşağı düşürsünüz. Baxın. Bax, bunu hal-hazırda yaratdığınız oyunun linkini paylaşa bilərsiniz. Bax, kopyalamaq işarəsi var qarşısında. Həmin kopyaya vurduqdan sonra kopyalandı. İstədiyiniz yerə Ctrl-V eləyib, paste yapışdır sözünü vurduğunuz zaman yapışır. Və yaxud da bu şəkildə paylaşa bilərsiniz. Kopyalayıb link şəklində paylaşa bilərsiniz. QR kodunu oxudura bilərsiniz. Və s. müxtəlif formatlarda edə bilərsiniz. Bu bir növü. Bu bizim indi bu milyoner o kim milyoner olmaq istərdi. Mən indi sizin üçün burada maraqlı olanlardan biri də tutalım ki, at yarışıdır. At yarışına vururam. Bizə yenə nümunə göstərib, amma mən yeni tətbiq istəyirəm. Yaradın sözünə vururam. Məsələn, tutalım ki, indi Azərbaycan dilinə aid istəyirəm. Azərbaycan dili. Birinci sinif. Yenə də başlanğıc hissəsinə müəyyən təlimatlar verə bilərsiniz. 15-ə qədər sualımız var. Onların mümkün cavablarını göstərin. Gəlin baxaq. Sualımızı veririk. Məsələn, mən sualımı istəyirəm şəkillə olsun. Şəkil üzərinə vururam, tıklayıram. Gəlin baxaq. Bizə nə deyir? Deyir, axtara bilərsiniz, uranını daxil edə bilərsiniz və yaxud da kompüterimizdən. Mən buradan axtar sözündən vururam. Məsələn, alma şəkli istəyirəm. Search axtarıram. Görək qarşımız alma şəkli. Almaya oxşuyur mu bu? Hər halda bu almaya oxşamır. Yaxşı, bu şəkil olsun. Bu alma deyil, düzdür. Əlavə etdim şəkli. İpucu olaraq nəsə qeyd eləyə bilərsiniz, yazı verə bilərsiniz burada. Düzgün cavab nədir? Bu alma deyil, düzdür. Heyva qeyd eləyirəm. Digər cavablara da səhv cavabları mətn şəklində qeyd edirəm. Alma, tom, glas, armud. İpucuları da əlavə edə bilərsiniz. Mən ehtiyac duymuram. Tutalım ki. Yeni bir sual əlavə edir. Sözdən başqa bir sual əlavə edim. Yenə bu səfər mətnindən yox. Cavabları da şəkillə verə bilərsiniz. Sualları da şəkillə verə bilərsiniz. Və yaxud da ümumiyyətlə suallarınız şəkilli şəklində də davam edə bilər. Bu, mən birinci sinifdə şəklə baxıb uşaq düzgün sualı deyəlim ki, şəkli tapmalıdır. Tutalım ki, mən burada indi at şəkli axtarmaq istəyirəm. Yəni, burada axtaranda yaxşı çıxmır. Olub, əgər burada məsələsi üçün belə axtaranda tapmırsınızsa, tutalım ki, şəkil seçin yerinə kompüterimizdən. Gəlin, bax, Google-da axtaraq at şəkli məsələsi üçün və kompüterimizdə bunu yaddaşa verək. At şəkli. Mən iki variantını indi sizə göstərmək istəyirəm. Tutalım ki, bu şəkli istəyirəm. Siz bunu saxlayıb kompüterinizdə bu şəkildə yaddaşa verirsiniz. Yer açırsınız, tutalım ki, ad verirsiniz, ad. İş masasına əlavə edirəm bu şəkli. Yükləməkdə problem oldu. Baxaq digər bir şəklə. Qeyd eləyək. Deməli, gəlirik bu hissəyə. Şəkli kompüterdən yüklə hissəsinə vururam. At şəklinə vururam. At sözünə vururam. Artıq burada indi doğru cavabı qeyd eləyirəm. At. Buraya yazıram pişik.
Uşağın artıq oxuyub anlamasına ait sadə bəsit suallardır. Zebra. Pələng. Yazdım. Artıq düşünürəm ki, iki sual kifayətdir. Suallar təsadüfi və ya çeşidləmə ola bilər. Təsadüfi seçirəm. Sürət mükafatlandırır. Sürət önəmlidir. Mənim üçün sürət tam xal versin sürətə. Əlavə olaraq kömək üçün nəsə qeyd etmək istəsə qeyd edirsiniz və redaktəni tamamlayın və ön izləməni görün. Artıq burada mən redaktəni tamamladım. Oyunu oynayanda bizdə tək oyunçu istəyirsiniz, yoxsa dostları ilə? İndi hal-hazırda mən tək oynayacağım, yəni kompüterlə yarışacağım. Şəkildə gördüyümüz nədir? Şəkildə gördüyümüz uşaq oxuyur. Baxır, görüm, doğru cavab nədir? Heyva deyə tıklayır. Yəni, bu biraz daha əyləncəlidir şagird üçün. Növbəti suala keçirik. Burada tətbiqi yadda saxladıq. Gəlin indi burada, bax, mən oyunu saxladıqdan sonra mənim əşyalarıma toxunursunuz və burada hal-hazırda birinci sinif üçün hazırladığım sual görürsünüz, görünür burada. Siz başqa tür şəkildə də bunu qeyd edə bilərsiniz. Yenidən əgər düzəliş etmək istəsəz, burada qeydlər apara bilərsiniz və yaxud da linkini paylaşa bilərsiniz. Burada şəxsidir mi, yoxsa ictimaidir? Bax, buna da nəzər yetin, çalışın ki, ictimai eləyin. Dərəcəsi ibtidai səviyyədir və yaxud ibtidai məktəb. Təqlər əlavə edə bilərsiniz və sorğunu göndərirsiniz. Əgər müəyyən burada dəyişikliklər etmək istəsəz, dəyişə bilərsiniz. Gəlirsiniz yenidən bura, mənim əşyalarıma. Deməli. İctimai bölməsində, bax, bura vurduğunuz zaman kateqoriyasını seçirsiniz. Tutalım ki, mən Azərbaycan dildim, amma burada Azərbaycan dili görə tapacağıq. Yoxdur. Eyb yox, bir dənə elə belə ingilis dili seçək. İngilis dili seçdik. Alt kateqoriya olaraq nə üzrədir bu artıq? Bunu qeyd edirsiniz. Mən əlifbalar seçmişəm burada. Təqlər olaraq burada əlavə olaraq sizdən nə çıxmasını istəyir. Mən məsələn burada təqlər Azərbaycan dili kimi. Azərbaycan axtaranda tapa bilsinlər Azərbaycan dili. İbtidai səviyyə olaraq bir də tətbiqi xüsusi faydalı kimi nəzərdən ki, yəni görünsün axtarış yerində axtaranda, bax bu hissəsini diqqət eləyin, bu hissəsini eləyin ki, digər həmkarlarınızı sizin yaratdıqlarınızı görə bilirsin, sorğun göndərmək hissəsinə vurursunuz və hazırdır. İndi gəlin gedək mənim əşyalarım hissəsində baxaq. Görəcəksiniz ki, bax digərlərində göz işarəsi görsünüz, üstünə xətt çəkilib də. Amma bunda hal-hazırda görünür. Çünki mən bunu artıq ictimai formada paylaşmış oldum. İstədiklərinizi silə bilərsiniz. Düşünürəm ki, artıq burada hər bir şeyi qeyd elədik. Burada bir hesablarınızda da istəsəz dəyişiklik edə bilərsiniz. Axtarış yerində də nəzər yetirdik. Proqramları nəzərdən keçirdik. Hər birinə girib bir-bir özünüz baxa bilərsiniz. Tətbiq yaratdıq. Bir neçə nümunəsini sizi maraqlandıran hissələrə girib daxil maraqlandığınızı istifadə edə bilərsiniz. Kolleksiya istəsəz yarada bilərsiniz bu şəkildə. Mütləq ki, amma yuxarıdan dili dəyişməyi unutmayın ki, sizin üçün rahat olsun. Hələlik.